O rayondadır. Koşunun çıkmasına bakmayarak o rayondadır. Özü de özü tercih edemiyor. Kim burası, kim? Ağırdır Şabanov. Polkovnik Şabanov için ağırdır. Hele indi de o tercih edemiyor buranı. Bütün soldatlar çıkıp vayska çıkıp. Vayska çıkıp helali. Ben indize bir tavşırı aldım. Oraya gitmeliydim. Bana dediler ki bir kalan Şabanov'du. Ştabda o kalıp. Getim dediler hakikaten o oradadır. Ancak da artık bütün kuvvetler çıkmıştı, o hala çıkıp tercih etmek istemiyor ona. Çünkü dediğin üstünde durdu. Çünkü o dediğin üstünde durdu. O derdi ki biz tercih etmeyeceğiz buranı. Biz hele alacağız biz derdi Qubadlı'nı, Cebrail'i, Füzuli'ni alacağız. Ala da bilerdik. Ala da bilerdik. Ancak bize kuvvet gelmedi. Muhasire geçe de daralır. Kuvvet eyniyle Zengilan'ın kuvveti elece de kalıp. Qubadlı çıktı, bütün kuvvetini çıkarttı. Ne olardı? Kesirerdi Zengilan'ı, vuruşardık da. Qubadlı'dan ne kadar kuvvet çıktı, ne kadar tank çıktı, niye o tarafa çıkarttılar? Başka sarı çıkarttılar hamısı, köle bir köz yedir. Çıkart Zengilan'ı da hele Zengilan durur, koy Zengilan vuruşsun da. Koy Zengilan vuruşsun. Zengilan gör ne zaten, Zengilan doğrudan da hele Azerbaycan'ın belin kırdı çıkmağıyla. Gör buradan, kafanı yeri vanından bir reçlidi. Zengezur'u bir reçlidi. Gör ne kadar yeri, demir yolu hatları hamısı oradan geçirdi. Biz onlara emeli başlı blokadya salmıştık, her cihetten blokadya salmıştık, kırılırdılar. Kırılırdılar onlar. Ben pastayana rastlayana çıkırdım, danışırdım. Onlar kırılırdılar. Çünkü hiç neler yok idi. Bir aerodromuydu, İştemir'de vurup dağıtmıştık. Ancak ne eyleyesen ki? Diyor, Zengilan çıktı, onların el kolu genişlendi. Şimdi ne eyleyecek? Bir de gidip oradan bir de başlayacak hüzum eleme. Eyleyer ya. Eyleyer. Valla ne oldu? Ne Ermeni alabilir, biz alamıyoruz. Ancak ben diyorum ki, bu bizim rehberi koy bir amala kulluk eylesin. Vallahi onda udacıyık. Vallahi onda galip geleceğiz. Bir amala kulluk eylesinler. Bu ne demek? Hele bir tarafa çekir. Şabanov kimi bizim askerlerimiz olsun. Ben arzu eliyerdim. Şabanov, Polkovnik Şabanov kimi bizim askerlerimiz olsun. Bak onda galip geleceğiz. Mutlak galip geleceğiz. İnşallah. İran toprağı. Zengilan başkanları İran toprağında yerleştirildi. İran toprağı. Evet, yerim. Abi, 2 dakika daha gelmezdi. Ben de gene yukarı başım, oradan haber bilet zor. He? Harika. Thank you.
Bağlı yeşil. Ha, bağlı yeşil. Ver bakayım. Ha, ver buraya, görün kimi doyar şey yapsa. Ondan diyor ki, niye Naçanik'te kombat gelmiyor? Öz sevgilim öyle. Her yer böyle sizdir. Buraya salıyor. Başlıyor şimdi. Komandir batalyon canım, ben hesabı vefalotun olmuyor. Üç günü gelmiş, yaradır cahsa burası çıkardım. Vefalotlardan oldu. İmişliden. Doğru, bu eskerler vefalotla mı geldi? Vefalotla Arap'la batalyon yansıdı. Arap yansıdı yok. Yasin Yusuf'lar. Batalyon gelende akıllı batalyon komandiri ile Naçanik işte geldi. Zampatı. Bizden Arap'lar da üstlerinde her ruhanın özlerinin zampalikleri. Öyle oldu. Ben hamsını açınca mı? Zampalikler sattı, üç gündüz bora sardı. Hadi bir zabit. Üç gündüz zabitler ne? Bunlar köylerden olanlardılar. Bunlar yerlerden kalanlardılar. Biz geldiğimiz günümüzün gecesinde de Tribolga bir yerine kaldırdılar. Beni Naçanik işte bilmiyorsun. O zatlar, sınavetler gönderdiğiniz burada. Buraya gönderdiniz. Valla buralar da olmadılar. Buralar, kurlarlar geldi. Bize bir de karabinler diyor bize de. Fagor. Efega, hepsi yok. Onlar geldiniz, onlar sede gelenler. Siz bir daha da yanmışsınız. Ansar. Siz bir daha dağılmışsınız. Bir ansar. Arazim bir ağabey. Ben ne oldu ki siz burada? Kim koydu? Niye koydun aslında? Siz göze geldi, burası ötüldü tünelleri. Soru gördük ki siz zaten diğer batalyonlar zaten hamsı tanklar sıkıldılar. Bize de şeylerden ki sizinle sıkılmaz mesela. Siz de uşakları kızına verilmesini ötürü getirdik burada kızını çekildikler. Şimdi gözlüğü komanda, bir iki altında ne diyecekler o güzel hareket edelim. Çok sağ ol. Onu demek istiyorum şey. Zencilan'ın ile vakti getirdiler şey, ile bir zencilan getirmişti. Ha bunu 10 gün kabaş getiriydi, 10 gün kabaş getiriydi. Deydi ki ay batalyon bak senin pozisyon budur. Firkazı okuyuydu, gösteriydi. Bunu gösterişi yok. 4 gün demişle kalmışız. 25 gün, 25 nefer bir getirir. 25 bin nefer bir getirir. 3 günde gelip kalmışız. Buradan ha geldi, hamı kırağa çekilir. Biz de geldi, mecburuz burada. Şimdi yokluyoruz şahlarımızı, gözlüyoruz komandir. Ne olacak? Komandirimizi gözlüyoruz. Ben siz neyi de düşünürsünüz? 18 yaşında şahları birdenbire cephe bölgesine muhalif. Ben öyle hesap edeyim ki bu çok sevişti. Çok sevişti. 18 yaşında uşağı kılda yani pozisyalarda koymak olur. Önce bir göndermek kesik adakan olur. Ben öyle başa düşürüm. Ona göre ki ben adam hadisesinde görmüşüm her şeyi. Lazım gelmiyor bu 18 yaşında. Bu aklıma küllesinden korkan uşaktı. Bu prikaz verirsen, emir ediysen yerine getirmiyor. Pazar mı? Güzel diyeyim. Şimdi İran evasında siz dahil olmuşsunuz. Bu seni de tersi ediyor. Maa çok tersi ediyor. Çok. O haddine baktı, çok tersiyim. Ben öz özümden ifade edeceğim ki, ben bu torpaktayım. Ne emel gerek yok bu torpaktayım. Nasıl ki konuşma içmez, lazım gelmedi. Ancak mecburiyet karşısında olan da her şey değil. Bunu sevgim edeyim mi? He? Sizin kurbanın nereden taşınır, taban bölümünüz taşınır. Çok sağ olun. Sağ ol, gidelim. Gidelim, yok, yok. Gidelim, saklarım yok. Oh!
Alırzayev Antika Şükür kızı. 66'dan 67'den Zengilan rayonunda olmuşam. Ne kadar hükümet batısı gelip, herkese özüne çalışıp, herkese öz günün savıp, bu bizim vatanımızı vermeyen sebebi bütün başta oturanlar olur. Ona göre biz ne günahın gelsek? Azerbaycan'da demiştiler ki, Azerbaycan'ın imamları Şam'a şehit geçsin, biz şehit gelmişiz. İmam kimi şehit olmuş, balalarımız düzlerde kalıp, ay başına dönüm. Hərə bir dənə çıxıb katib olub katibliği bacarmayıb. Nəçənliyi olub nəçənliyi bacarmayıb. Ordu tutub orduya küllü müddarda pul verib, küllü müddarda mal verib, pul verib. Heç bir dənə könəyimiz çıxmayıb. Çayçılarda cavan oğlanlar, Azərbaycanın matışqı oğlanları oturub deyib, erməni bizə heç bir şey eləyənməz, erməni bizə heç bir şey eləyənməz. Gavir ermənilər bizə bütün Respublikanı sürdü, töydü, İran'a İran'ı da sürecek, Bakı'ya Bakı'nı da sürecek. Siz ki böyle denen dərbənirsiniz. Heydər Əliyev gelip orada iki gün işlemenin Heydər Əliyev'e şer attılar ki, Heydər Əliyev dünyanı satıp. Heydər Əliyev dünyanı satmayıp. Dünyanı satan huliganlardı. Dünyanı satan heç bir dənə yorgan götürmeyip. Elə nə zatlar var, nə eləşlər var, ölülər var, diriler var. Xahiş eləyirəm ki, gücünüzü sürün. Mincivan kasabasına koymayın, girsin evlerimizi otlamasın. Evlerimizden hiç olmazsa bir şey çıkardık, gedek balamızı saklayak. Xahiş eləyirəm ki, ne gücünüz varsa verin ora, kurban olum size. Ne deyim size? Mincivan kasabasında yaşıram, pensiyonerim. Təqaüddüyüm. Neçə ildir ki bu belanı biz çekirik, həmişə də yuxarıda deyiblər ki bu müvəqqətidir. Cəmaat öz yurduna qayıdacaq, Kəlbəcəri dedilər, Laçını dedilər, Şuşanı dedilər. Ki bu gələnlər müvəqqəti məskunlaşıblar, sonra qaytaracaq öz vətənlərini, öz yerlərində yaşayacaqlar. Biz Mincivandan çıxmayacaqdıq. Bir dəqiqə, bağışla yoldaşlar. Biz Mincivandan çıxmayacaqdıq. Keçən dəfə bizə gətirdilər, vaqon verdilər. Ayın 4-də. Gətirdilər bizə 100 vaqon verdilər ki, Mincivan qəsəbəsini çıxartsınlar. Bunu ilham elədi, təşkil elədilər. Dardı getdi, bir dəfəlik. Amma bu dəfə təşkil eləməyi bunun çox yaxşı oldu. Bu da bütün rayonun, cemaatin, halkın yığdı, töydü Mincivan kasabasına. Özü de mindi maşına, bizim bu Mincivan kasabasının icra komitesinin sədrinine, deyirlər axı, bu kasaba sövetinin sədrinine. Mindirdi maşına ki, car keşke tez eləsin bu cemaat, arvat uşağı çıxarsın sərəddə. Çıxardı, heç kəs kırmırdı. Kardeş, kurban olayım size. Bizi, mən bağışlayayım, mən diyeceğim, istiyor, döndü, aparıp vereceksiniz, vermeyeceksiniz, üzülürsünüz. İki çakır zavodu var Zangilan rayonunda. İki çakır zavodunda bir istakan çakır tapmazsan içme. Hemen el ispirtini demirəm. Zangilan rayonundan milyonlarla maddi yardım gelir. Onun bu halkın o maddi yardımdan haberi yoktu. Biri bir köpüğü maddi yardımdan almayıp, ne de çoğu azukasından bir şey almayıp. Yardımı niye verirsiniz ki? Koyun göre tabula. Koyun göre de. Benim vermeyeyim. Tabula bir dakika dayanında. O maddi yardımı da biz almamışız. Bunların hamısının üstünü örtmek için. Basırmak için Zengilan'a bir Ermeni girmelidir. Bu bizim icra hakimiyeti İlham Hüseynov'un fikridir. Bir tane Ermeni girmelidir buraya ona ki. Hamısı bunun yazsınlar o köpüyol Ermeni ayağına ki. Zorla kolumuzdan tuttular, kovaladılar ki kendi serettiler. Gelmiş hep büyüğünü, üç gününü burada serettiler. Ha buraya bulur. Buraya kıkır. Bak bunu. Bak bunu. Nergis, buraya Nergis. Buraya bulur. Bu Ermeni harapa. Araparım, atası hastadır. Araparım bak bunları ben. Özüm de hastayım, koca şişeyim. Neceliyim bunları ben, araparım. Neyini veriyorum ben? Evimi koyun burada ben haraç edeyim. Bak, altı evden çıkarttığım orada. Kira televizyonum kalıverdi. Bir çivetin oydu, bir de körüne beri. İki tane kaladillik kalıverdi. Bir de sorgun için kötü varmışım. Gece bunların üstüne salım yatsınlar. Ben de elemeliyim şimdi, haraç etmeliyim. Ne tez girdi ki, üç gün mühlet şeyler cihaz çıkardı. Ele kabağın çıkardı. Hani bura bir dine bak abi bir adam görün yaralanan var burada. Görün bir adama gülle deyip görün bir adam ölü.
Zəncilan tərk elədik. Demək olmaz ki, Zəncilanda düşmən var, yoxsa yoxdur. Hər halda faktudur ki, biz İran torpağındayıq, Zəncilanla çıxmışıq. Və bu döyüşçülər də hər ikisi Zəncilanın taleyinə bugünəcən keçəcəyən döyüşçülər olublar. Kimlilər haqqında özləri danışacaqlar. İran torpağında deməli, döyüş haqqında, Zəncilanın müdafiəsi haqqında danışmaq bizim hamısının ağır olsa da bu tarix xətrinə, tarixləşdirmə xətrinə biz bunu danışmağa məcburuq. Özün təqdim elə qardaş. Aliyev Rizvan Rizaoğlu, tağım komandiri. 8 yaş bir yaşında hərbi istənin tağım komandiri. Demək olar ki, hücum, ermənilər hücumu 5 gün davam elədi. Heç bir, demək olar ki, bizə ayrı bir tərəfdən, ayrı bir rayon tərəfdən, ayrı bir hissə tərəfdən heç bir köməkliyi olmadı. Artıq mən nə deyə bilərim? Artıq o torpaqda yoxuq. Bunun üçün dağışma ağırdır. Çox ağırdır. Mənə belə gəlir ki, ilk növbədə o suallar verirdilər. Sən prezident olsan nə olardın? Mən təsadüfən televizora baxdım, hərə bir söz dedi. Biri dedi mən müharibəni qutarardım. Biri dedi produktu artırardım. Biri dedi nə bilim nə inəyərdim. Ancaq mən olsam deyərdim, ilk növbədə mən ordu yaradardım. Bu 5 ildə bizim bu yaratdığımız ordunun aqibətləri budur. Çünki bizim döyüşən oğlanlarımız var torpaq üçün. Elə oğlanlarımız var ki, özün tankın altına atıb o günlərin. Balıqlan, bizim mehman. Ermənilərin 3 dənə tankın vurdular. Özləri də məhv oldular, getdilər. Ancaq bu ayrı-ayrı oğlanlarla, ayrı-ayrı oğlanlarla, ayrı-ayrı şəkillərdədir bunlar. Bunları cəm halında 5 ildə bu müharibə gedə-gedə biz orada yetişdirməmişik. Bu da bizim son əqibətimiz. Dünən axşam, 29 axşamıdır. Deməli, 29 axşam bütün rayon ərazisində 4 nəfər saldatla qalmışıq. Adlarını da deyə bilərəm. De. Deməli, onların bir dənəsi olub Mehraliyev Vidadi, bir dənəsi olub o Vidadi Kərimov, yenə onun da adı Vidadidir. Bir də olub bizim Rəşid müəllim deyirik, familiyasını bilmirəm. Aqsaqqal adamda, hardasa aqsaqqal deyəndə cavan aqsaqqal, 35 yaşında da olar. Qalmışıq, deməli, bütün ləvazimatları, özümüzün nə ehtiyatımız var, daşıyıb yığmışıq dağlara ki, biz heç olmasa 4 nəfərlə, yəqin ki, bizə kömək gələcək qalaq ərazidə. Qalaq ki, biz son sözümüzü deyə çıxaq rayon ərazisindən. Son sözümüzü də deyə bilmədik, çünki elə bir qüvvə də bizə gəlmədi, bizdə heç bir atışmasız, gecə saat ardısa 3-də rayon ərazisini tərk elədik, keçdik həmən bu dayandığımız İran Respublikasına. Mənə belə gəlir ki, mən özüm barədə deyirəm, mən son sözü deməyib çıxmışam. Əgər desiydim, yəqin ki, mən sağ olmazdım, həmçində mənim yoldaşlarım bu fikirdədir. Mən özüm Nəcəflərdə doğulmuşam, Zəngilan rayon Nəcəflər kəndində. Nəcəflər kəndi deməli, elə bir oğulları ilə fəxr eləyir ki, o vaxt erməni-müsulman davasında oranın muxtar kişisi olub, ermənilərə tək cavab verib. İndi onun, mən sizə inandırıram ki, o kəndə erməni girməyəcək. Ola bizim Zəngilandadır bu dəqiqə onlar, ancaq o kəndə yaxınlaşmayacaq onlar. Onlar bu neçə ildə müharibə gedib həmişə bizdən çəkiniblər, həmişə. İndi də həmən ərazi, elə bir ərazidir ki, biz onu yüzük qaşı kimi min inanmı, hər bir ehtiyatımızı görmüşdü oradan. Əmir gəldi, ərazi boşalır, sizin orada qalmanız əhəmiyyətsizdir, biz də məcbur olub tərk elədik oranı. Mən nə deyə bilərəm? Mən əzab çəkirəm danışmağası. Mən o arzu ilə yaşamışdım ki, bir gün jurnalist gələr, mən danışaram uşaqlarım haqqında, öz zvodun uşaqları haqqında, rəhmətə gedən yoldaşlarımız haqqında ki, onların nə qədər bu toxlarda haqqı var. Ancaq kismət gətirib mənə burada, mənə də belə gəlir ki, mən heç ürək arasından danışıram. Bunu bütün yoldaşlar bilir hamısı. Sağ olun. Rizman, həyəcanına başa düşürəm. Təbiidir ki, öz qanınla, canınla, varlığınla, ömrünlə demək, qorulu torpaqdan çıxmaq insana nə qədər deməli, ağırdır, çox çətindir. Hər halda demək, tale belə gətirib. Yəni bu hər halda, mən burada zərrəcən günah görmürəm döyüşçülərdə. Bir komandir kimi Şabanov haqqında nə deyə bilərsiniz? Deməli, bu neçə ildir Zəncilan ərazisində müharibə gedib, Şabanov kimi güclü komandir biz görməmişik. Bütün 865 nömrəli hərbi hissənin bütün əsgərlər adından deyə bilərəm ki, hamısı deməli ona inanır, hamısı. Bu dəqiqədə inanır.
Bu dakikada neyse gözlüyor ondan. Ancak onda hiçbir günah yoktu. O demeli bizim öyle bir postumuz yoktu ki oraya baş çekmesin. Öyle bir postumuz, öyle bir askerimiz yoktu ki ondan söhbet elemesin. Ona taktika başa salmasın. Her bir taktika, her bir sirrler ona öğretmesin. O demeli hemşe bizim en komandiriz otlarının her bir təlimleri keçirdi ki biz de onları boş vaxtlarımızda, atışmasız günlerimizde öz saldatlarımıza təbliğ edirdik. Bu ancak çok çekmedi. Bu önce Zəncilan süqutu ile nəticəlendi ki biz oranı tərk edib çıxmışıq oradan. Ancak yine de o komandirdi, yine de yığılır uşaqlar burada, indi bir nəticəyə gələcəyik, deyəcəyik, nəyəsə olacaq. Siz danışın kardeş, siz özünü təqdim edin. Sırhav əsker Əliyev Arzu, Şahiflı Batanının əsgəriyəm. Mən 8 aydan artıq bir müddətdəyəm ki, Şahiflıda xidmət edirəm. Gəldiyim ilk gündən vətənimizin torpaqlarının keşiyində dayanmağı özümə vacib və məsuliyyəti bir iş hesab eləmişəm və dayanmışam da. İndi tale ilə gətirdi ki, biz inanmazdıq ki, Zəngilan kimi bir rayon xayınlığın qurbanı olub, düşmən taftaq altında qalacaq. Bunu bizə heç vaxt tarix bağışlamayacaq. Bir üzr istəyirəm, xayınlıq dedim. Bu xayınlıq kimin tərəfindən nəzərə tutursunuz? Mən deyim ki, bizim Ali Peyğəmbərimiz Həzrət Muhammed sallallahu aleyhi və aleyhi və səlləm mübarək bir hədisi var, deyir. Nə vaxtacaq ki, xalqın başında bətaq əmirlər durarlarsa, onlar özü kimi bətaqları qabağa çəkər və onlara havadarlıq eləyə xalq bundan zillət çəkər. İndi mən deməkdə məqsədim odur ki, bəzi ki rəhbərlərimiz olub, bəzi vəzifəbazlarımız olub, stol davası eləyiblər, bu xalq da bundan zillət çəkir. Biz dünənləri gecə Zəngilan rayonu biz tərk eləyəndə gözümü önündə şəhidlərimiz dayandı. Zakirimiz, Hicranımız, Müşmüqümüz dayandı. Nər oğlumuz, Qaytaramız dayandı və ocaqlarımız dayandı gözümün qabağında. Dedim, Seyyidsən ağa, Zəngilanda ən məşhur Seyyid Əşrəflisən, sənin ruhun bizə heç vaxt bağışlamayacaq. Və o ümidlə də yenə də Zəngilanla ayrıldım ki, az çəkməz ki, vaxt olar ki, yenə də biz gəlib Zəngilan torpağına gələrik və sizi ziyarət eləyərik və xalqımız Zəngilan torpağında yaşayır. Bu ümidlə yaşayırıq. İnsanda sabaha bir ümid olmalıdır. Qalıq sizdən də çox razıyıq ki, Allah sizə kömək olsun ki, gəlmişsiniz. İndi bizi bu gələ yaxşı günümüzdə, qələbə günümüzdə çəkəyiniz. İndi taleyin işi belədir. Çox. Gəl bir istəyəlim, ürək bizim zam komandiriz oğlumuzdur. Can kardeşim. Nedafov Şirvan. Mən özü təqdim eləsin. Dünənəcən Zəncilanda düşmən qarşısında mərdana dayanmışdınız. Bugün İran torpağında hansı hisslər keçirdiniz? Bugün mən öz qardaşlarımın torpağında dəyişdim ki, özümü çox yaxşı hiss eləmirəm. Ona görə yaxşı hiss eləmirəm ki, nə qədər qardaş da olsa, nə cür də olsa, yenə öz torpağımız özümüz üçün çox gözəl olar. Mən deyirəm ki, Zəngilandan dünən düzdür çıxmışdıq. Ancaq bu dəqiqə mən bu arazın qırağından ayrılmaq istəmirəm. Ona görə ayrılmaq istəmirəm ki, bu torpaqda mən ölmək istəyərdim. Qayıdıb bu torpağa gəlmək yox. Başqa mən söz deməyə gücüm çatmır. Demək, adətən hansı rayon işğal olunubsa, o rayonda olan hər bir sənə komandinin günahkar bilirlər. Onu sonra günahlandırırlar. Siz Polkovnik Şabanov haqqında nə deyə bilərsiniz? Bax, bu gün deməli cəmaatın bura keçməsində, daha doğrusu Zəngilan düşmənin keçməsində Şabanovun günahın var, yoxdur. Baxın, fikriniz nədir? Mən Şabanovu bir dənə dəyərdim Azərbaycanda Şabanov kimi əgər komandir olsaydı, tək bir dənə, bir, beş dənə olsaydı, heç bir rayonumuz getməzdi. Ancaq hər ki Şabanov bizim rayonda tək iştirak elədi, tək komandiri elədi və onun yanındakı yoldaşları ona köməkliyə eləmədilər. Ona görə də torpaq əldən getdi. Şabanov da təksə heç nə edə bilməzdi. Yəni yanında yoldaşlar deyəndə siz hərbi hissənin zabitləri nəzərdə tutursunuz, yoxsa qonşu rayonun zabitlərini? Öz hərbi hissəmizdəki zabitlərimizi nəzərdə tuturam. Onlar hərbi səriştələri, hərbi bacarıqları yox idi, yoxsa ümumiyyətlə qətiyyətləri yox idi, ümumiyyətlə bacarmaydılar. Bax, bunu biraz xırdanın xahiş edir. Mən bunu demək istəyirəm ki, bizim bu hərbi hissəyən ki yığılıb Zəngilanın öz könüllü batalyonu. Bunlar hamısı daha doğrusu heç nə bacarmayan vayənliyə yığılıb.
Onlar şoför olub, komandir polk işleyirdi, komandir batalon işleyir, neçen iştab işleyir. Onlar müəllim olub. Onlardan da ki, müəllimin öz sənəti var, vayənin öz sənəti. Ta başqa mən təbim. Sağ ol, Rizvan. Kaş tali elə bir yaxın günə, gün qismət eləsin ki, yenidən deməli bu çay gecək, qayda qarar. Öz zəngilən torpağımızda. Elə mən hələlik burada gözləyirəm. Bəlkə də elə bu gün qayıtdıq, onu bilmək olmaz. Ona görə ki, bizim hələ ürəyimiz oradadır. Özümüz sıxsaq da ürəyimiz oradadır. Mən istəyirəm ki, bu dəqiqədə qayıdaq gedik. Sağ ol. Ermənilər gəlirlər tanklarla, BMP-lərlə, müxtəlif silahlarla. Bizə nə verirlər? Hamı köhnə maşınlar, maşınlar işləmir. Bizim ordu vuruşur. Axıra kimi də iki kimi vuruşdu. İntihası son məqamda yenə sağ olsunlar ki, arvad uşağı kömək edirlər çıxdı. Hərbçilərin hesabına. Yoxsa dövlət, hökumət səviyyəsində kömək olmadı bizə. Heç kəsə kömək olmadı, heç kəsə. Nə bir adamı addatdılar. Yenə hərbçilərin maşınlarında camaatı addatdılar bu tərəf. Yəni əhalinin bu gün demək sağ-salamat bu yana keçməsində yenə demək kömək hərbçilərə. Yenə hərbçilər idi. Yenə hərbçilərdən savayı ikinci bir adam olmadı. Nə rayon icra hakimiyyəti, nə yuxarı təşkilatlar, nə rəhbər təşkilatlar, nə nazirliklər. Biz müxtəlif nazirliklərdə olduq, hətta prezident aparatında da olduq, Ali Sovetdə olduq, İran səfirliyində də biz olduq. Bu vəziyyətimizdə ki, heç olmasa Zəngilan qalıb blokadadır, bizə kömək edin. Heç olmasa qadın, arvadı, körpə uşaqları çıxardaq. Bizim ancaq bir yeganə məqsədimizdir. Biz neçə illər bəri yığdığımız evimizdən də, eşiyimizdən də hamısından keçdik. Ancaq biz uşaqlarımızın xatirinə, yenə biz o hərbçilərə minnətdarıq ki, onların hesabına barədə sağ keçdik. Yoxsa inanın ki, sizə bu Xocalıdan da dəhşət olardı. Ən, necə deyirlər, belə çox gözlənim, ağla sığmaz faciə olardı. Körpə, qadınlar, uşaqlar hamısı çalıb boğulurlardı. Özünüzü təqdim edin, kim olurdu? İsmail Məhərrəm, Mincivan qəsəbə sakini. Sağ ol. Gündə yenə İran hökuməti kömək elədi. İran hökuməti kömək oldu ki, maşın, onlar bizim cəmaata aşağıda qabaq keçidlərdə cəmaatı kəməndlə və başqa şeylərlə keçirdilər. Onlar bizim cəmaata ərzaq yardımı kömək elədilər. Onlar bizim maşınları, maşınların sularının keçidlərini kömək elədilər. Maşınları qabaqçı stansiyaya keçirdilər, Xudafərin körpüsünün keçidində. Özü də İran hökumət dövlətinin hesabına maşınlarımızı benzinlə təmin edirlər. Xarab olmuş maşınları çəkib aparırlar. Biz ora böyük minnətdarıq. Genel qardaş xalqı bizə kömək elədilər. Bizim cəmaatın sağ-salama çıxmasında İran xalqının, İran hökumətinin böyük rolu oldu. Sağ ol. Söndü mü sigara?